Gəlini qətlə yetirən Ağabəy Əliyevin cinayət işinin bəzi detalları məlum olub. Belə ki, hadisə 2025-ci ilin mayında paytaxtın Sabunçu rayonu Maşlağı qəsəbəsində qeydə alınıb. İstintaqla müəyyən edilib ki, Əliyev Ağabəy Seyid Möhsümoğlu gəlini Dürdanə Əliyevanın övladlarının qayğısına qalmayaraq tez-tez qohumları gilə getməsinə irad bildirib. Bu hal dəfələrlə təkrarlanıb və Dürdanə Əliyevə 2025-ci ilin mayın 5-dən yenidən evdən icazəsiz çıxaraq onun narazılığına məhəl qoymayıb. Artıq bundan sonra gəlin qaynata arasında mübahisə yaranıb və Dürdanə Əliyeva onunla təhqir dolu ifadələr işlədərək evdən qovub. Bundan hiddətlənən Ağabəy Əliyev onu öldürmək qərarına gəlib. Ağabəy özünə məxsus fərdi evdən mətbəx bıçağını götürərək Dürdanə Əliyevanın yaşadığı evə daxil olaraq ona bir neçə bıçaq zərbələri endirib. O gəlinə boyun və qarın nahiyələrindən ümumilikdə 6 bıçaq zərbəsi vuraraq qətlə yetirib. Bununla da ona qarşı Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmək maddəsinə ittiham sürülüb. Onu da qeyd edək ki, qətlə yetirilən Dürdanə Əliyevanın 3 az yaşlı övladı qalıb. Xatırladaq ki, Bakı Arzantər Məhkəməsinin hakimi Vüqar Seyidovun 9 aprel 2026-cı il tarixli hökmünə əsasən Ağabəy Əliyev 9 il müddətinə azadlıqdan məhrum edilib. Dövlət ittihamçısı Vüsal Mehrəliyev məhkəməyə təqsirləndirilən şəxsin 10 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsini təklif edib. Orxan Rasifoğlu, Məhkəmə Xəbərləri.